Salam, hər vaxtınız xeyir. Əziz izləyicilər, bu gün sizə list hazırlamağı göstərəcəm Excel vasitəsilə. Bunun üçün Excel-i açırıq. Windows R və Excel yazmağımız kifayət. Və biz hesab edirik ki, 2 dənə bölməmiz var. Burada məsələn bank adlarını qeyd edirik. Hər hansı bir məsəl üçün banklar qeyd edək, Paşa Bank, Kapital Bank, UniBank və s. Yəni məsəl üçün 3 dənə kifayət edir bizə. İkinci cədvəlimizdə isə yenə bank üzr istəyirəm. Bank məbləğ valyuta və s. cədvəlimiz var. Biz istəyirik ki, bu bölmədə sadəcə bizim ikinci cədvəldə qeyd etdiyimiz banklar görünsün. Bunun üçün bu bunu seçirik hansı bölməni istəyiriksə. Data bölməsindən Data Validation-ı seçirik və burada eynilik list bölməsi var. List bölməsini tıkladıqdan sonra burada cədvəli seçirik. Sheet 2-də bizim cədvəlimiz var bu üçüncü seçdikdən sonra enteri vururuq, bir daha enter. Artıq burada drop-down formasında bizim istədiyimiz banklar qeyd olunur. Əlavə başqa bir nəsə qeyd eləsək, yazsaq, artıq qəbul etməyəcəkdim. Məsələn, Əli Bank yazsaq, siz qəbul etməyəcək. Bu qədər. Çox sağ olun, təşəkkür edirəm.